İkinci Qarabağ döyüşləri iştirakçısı Muradov Rasif. Keçən həftə bu nazirliyin önündə burada çəkiliş elədim. Səhətimlə bağlı, problemlərlə bağlı açıqlama verdim, izah verdim. Bu Ağbaş müəllimə izah verdim burada. Üstündən 6 gün, 7 gün, bir həftə keçməsinə baxmayaraq bir nəfər məni yığıb, heç onun üstündən belə mənim səhətimlə maraqlanmadı. Özüm yığdım, dünənləri getdim o risk palasının yanında. Anar müəllimin köməkçisi ilə görüşdüm. Səhətimlə bağlı yanaşı xəsarətlərim var. Bildirdiyim kimi sağ əlimin sinir problemi var. Bunu mən vətənimə başına qaxan kimi eləmirəm. Mən canımın borcudur. Hərbi xidmətimi keçmişəm bu vətən üçün. Müharibəsində iştirak eləmişəm. Bu vətənə, bu millətə qaxan deyil başına. Mən sadəcə özümə pis gəlir ki, vətənin övladları yox ən azından. Bu vətən üçün bizim canımız yanır. Məmurun, ölkəni talyanların canı yanmır bu vətənin. Bu vətənin bizim canımız yanır. Bu forma geyinən oğlanların canı yanır. Hərəsi bir tərəfdə şəhid ailəsi gəlir, etiraz eləyir. Şəhid ailəsi qalxır, etiraz eləyir. Qazi gəlir, etiraz eləyir sənin üçün. Bu millətin bundan həssası təbəqəsi yoxdur ki. Bundan millətin şəhid ailəsindən həssas insanı yoxdur ki ən azından. Heç olmasa şəhid ailəsinə dəyər verin. Biz cəhənnəmə bizi qoyun bir qırağa tutaq ki də. Şəhid ailəsinə birinci növbədə bu vəziyyətə salmayın. Şəhid ailəsini etiraza qaldırmayın. Qazilər də vətən üçün əziyyət çəkən uşaqlar bunlardır ən azından. Kimə bunlara dəyər vermişsə bu ölkədə kimə dəyər verirsiniz? Bir saatdan çox söhbət elədim. Pis insandır, haqqına girməyim. Söhbət elədim məndən qabiliyyətlə qanacaqla. Başqa cür məndən danışa da bilməz. Çıxacağam burada məsələn bu gün içində kamera önündəyəm. Pisləyəcəm, söyəcəm, saplayacağam yeri gəlində məsəl üçün. Prosta pis insandır, haqqına girənmərəm o insanın. Amma ki mənim səhhətimdə bu problemləri təsdiqləyir, inkar eləmirlər. Amma ki əlillik dərəcəsinə uyğun deyil deyir. Müalicəyə göndərirlər, mənə reabilitasiyaya yönəldirlər, eləyirlər. Mənim 3 il keçib üstündən, 3 il. Cibimdə bir çöpü yoxdursa, mən hansı pulla gedib müalicə alım? Sual verirəm sadəcə. Hansı pulla gedib mən müalicə almalıyam? 3 il keçib, psixi diaqnozdursa bu ən azından. 3 il çəkibsə bu adamın səhhətində xəstəliyi varsa ən azından mənim 2 illi, 3 illi mənim əlilliyimi versəydiniz, mən normal həyatıma adaptasiya olardım bugünkü günə qədər. Halbuki bu çətinlikləri, bu problemləri yaşamazdım. 3 gündən bir, 5 gündən bir gəlib burada klip çəkdirmir, gələk burada etiraz aksiyası eləyək, nə bilim, nə qarək. Bir nəfər kişi bu vətənin başında oturanlardan bir nəfər çıxsın ən azından, qazisinə, şəhid ailəsinə sahib çıxsın. Gəlirəm bura, yığışırlar başın adamın, yığışırlar o gün mənə içəri səsləyirlər. Çəkilişdən sonra o kişi var orada. O kişiyə görə mən içəri girdim, girməyəcəkdim amma. İçəri girdim, dərman qəbul elətdirdilər, mənə hirsimi soydurdular. Amma mənim başımın piriz tupu, normalda məndə belə bir şey olmayıb. Üç gün mənim başımın piriz tupu çəkilmədi mənim başımdan. Allah hamd olsun. Girdim içəri, işlə təmin edirlər. Dəyəsin sənin o 300-350 manatlıq işin sənin başı var işini. Dəyəsin sizin baş uzay eminlə boya pıl. Dəyəsin, hansını danışdırsan deyinsən, vətəni istəyən olublar, vətənin qayısını işləyən olublar. Üç il keçib üstündən. Özləri inkar eləmir ki, mənim xəstəliyim yoxdur. Özləri deyir, xəstəliyim var, prosta əlillik dərəcəsinə uyğun deyil. Halbuki orada maddələr də özləri yaxşı bilər. Maddələrdən ona uyğun olanları var da ən azından. Heç olmasa bu 3 il ərzində 2 illi, 3 illi əlilliklə təyin eləsəydiniz, heç olmasa bu problemləri yaşamazdım. Normal həyatıma adaptasiya olardım mən ən azından. Bugünkü 3 il keçib üstündən indi mənədir ki, sən xəstəliyim var, prosta ki, əlillik dərəcəsinə uyğundur. Göndər mənə gedim, o xəstəxanada yatım, bu xəstəxanada yatım. 3 ildir sağalmayan şey 10 gün xəstəxanada yatmaqla mən düzələcəm bəyəm. Bu da mənim hələ döyüşdə sağalana yaxın şəkilimdir. Mən hələ düzəlməmişdim burada da. Mənə deyirlər, ya adamın olmalı, ya pulun olmalı. 4 cürə mən sağlam insanımsa, 4 cürə mənə nəyə görə dəlixana, xəstəxana dərman verməli. Xəstəxanamız ağır yazıb. Dəlixanada mən bir ay yatıb müalicə almışam əsəblərə görə, amma hələ də əllərim, ayağım əsir. Çox əsəbləşəndə. Mən sağlamamsa qardaş, mənim sağlamlıq haqqımda arayışımı verin. Sənədimə bir dənə onda göstərim sizə. Sənədimə 3-cü qrup müharibə əlili yazılıb. Sistemə vurmurlar. Sistemə vurmaq üçün mənə pul istəyirlər. Baxmırlar işimə. Fırladırlar. Papalim baxmır işimə mənə. Orta mülayim yazır. Mülayim güncül deməkdir. Mən güncüləm, güncül. Bir dəqiqə qardaş, qoy göstər. Səbirli ol. Bir dəqiqə səbirli ol. Da sizi həmişə dinləmişəm, deyilmi? Bu da təbibin verdiyi, təbib də təsdiq edir, xəstəxana təsdiq edir ki, əlilliyinə baxılsın, yoxlanılsın. Baxıb yoxlanılmır. Yaralanmaq haqqında bütün sənədlərim də var da, yəni ki, hamısı yazılır. Qapalı kəllə-beyin travması, qəlpə yaralanması, baş beynin zədələnməsi, ayaqlarımın travması yazılmıyıb. Mənim iki ayağım problemli idi. Öz cibimdən gedib veteran pulu ilə 1000 manat kredit götürüb, özümü müalicə elətdirirəm, mənə baxan da yoxdur. Sizə veteranlıq verilib?
Verilənlik verilibdir. 80 manat alım, 12 dənə kredit ödürəm. Mənim xəstəxanam var, anamı müalicə etdirmişəm, özümü müalicə etdirmişəm. Borcumuz, xərcimiz çox idi. Əsgərlikdən gələndən işləmirəm, heç yanda işləmirəm. Nə işlə təmin edirlər, nə haqqımızı verirlər. Mənim haqqım deyilsə, mənim sənədimə niyə 3-cü qrup müharibə əlilliyi yazılıbdır? Sistemə vurmurlar. Bunların yanına da nə qədər gəlmişəm, hamı deyir köməkli olunacaq. Yəni bir nəfər də hamı dildədir, o da qazilər baş tacıdır. Qazilərlə fəxr eləyirik. Bir nəfər görməmişəm ki, mənə baxaq, hörmət eləyə. Azərbaycanlıları güllatmamışıq, biz Erməniyə güllatmışıq. Erməni ilə yaxın məsafədə döyüşmüşük. Kaskasız, branjiletsiz döyüşdə tək olan oğlanam. Mən amma mənim gün hörmət qoyulmur, baxılmır. İlyas Soltanov.